içində Yeni Nəsil Jurnalistlər Birliyi və Azərbaycan Jurnalistlər Birliyinin təsis etdiyi media açarı mükafatı qaliblərə təqdim olunub. Mərasim Bakı Əyləncə Mərkəzində keçirilib. Media açarı 2010 bu şəxslərə və media quruluşlarının proqramlarına verilib. Azadlıq qəzetinin əməkdaşı Ramin Deko, Zerkala qəzetinin əməkdaşı Rauf Mirqədirov, politoloq Rasim Musabəyov, yazıcı Rüstəm İbrahimbəyov. RTV-nin Xəbər Vaxtı proqramı, Xəzər TV-nin Xəzər Xəbər proqramı, qaliblərə diplom, media açarı və qiymətli hədiyələr təqdim olunub. Media açarı mükafatı təsisçilərinin tərəfdaşı Azərfon şirkəti isə üç jurnalistə təqdim mükafatlar verib. Qaliblər ekspert sorğusunun nəticələrinə əsasən nəmələşib. 30 ekspert medianı, 30-u siyasi dairələri və dövlət təşkilatlarını, 40-ı elm, incəsənət və qeydə sferasını təmsil edib. 1997-ci ildə təsis edilmiş media açarı mükafatı hər il 22 iyul Azərbaycan Jurnalistikası günü münasibəti ilə təqdim olunur.